elektron nəşrlərdir. Və cəm diqqətlə qulaq asaq və suallarımız nə var? Yəni sizi maraqlandıracaq. Suallarımız nə var? Adəxan müəllimə verir. Çox minnətdaram Adəxan müəllim. Siz bizi bu təlahilər tez-tez bizim kollecdə keçirirsiniz. Mövzu da ilə bizim kollecimizin profilinə bağlı olduğuna görə də ilə direktor başdurmaq yaptı. Müəllim etirazlıq verdi ki, tələbələrimizə üstü əhəmiyyəti əhəmiyyətli olduğuna görə. Buyurun. Təşəkkür edirəm, amma getməyin, biz sizə bir kitab hədiyə edəyək. Bizim adımızdan direktorlar. Çox sağ olun, həkimədim. Əziz dostlar, xoş gördük yanınızı. Bizə çox xoşdur ki, artıq ikinci dəfədir, demək olar ki, sizin qonağınız yox. Həm də bu kollecin bir növ dostu, kollegiyası olaraq gəlirik, sizdə təqdimatlar keçirdirik. Şəki mənim sizə xüsusi minnətdarlığımızı bildiririk. Direktorunuza bizim adımızdan təşəkkürümüzü bildirirsiniz. Bugün biz sizinlə iki tədbir haqqında, daha doğrusu iki layihə haqqında qısaca məlumat verərik. Və istərdik ki, Bakı Kompüter Kollecinin tələbələri və yaxud müəllimləri olaraq mütləq bu layihələrin nəticəsi olaraq hazırladığımız internet resurslarının, portallarından siz bəhrələnərsiniz. Bunlardan birincisi kitabxana.net və onun elektron kitabxana ilə bağlı olan hissəsidir. Bunu Azərbaycan Respublikasının yanında Azərbaycan Gənclər Fondunun maliyyə dəstəyi ilə Yeni Yazarlar və Sənətçilər Qurumu olaraq biz hazırlamışıq və artıq sizdə 11-ci tədbirdir ki, məktəblərə, kitabxanalara gedirik və o layihə haqqında məlumatlar veririk. Çünki ən yaxşı sayt, ən yaxşı hadisə, ən yaxşı mal, məhsul belə əgər insanlara tanıdılmırsa, insanlar onlardan maksimum yararlana bilmir, istifadə edə bilmir. Çünki indi bilirsiniz, bütün dünyada internet və saytlar, portallar çox sürətlə inkişaf edir. Haradasa bizim hesablamalarımıza görə 20 milyona yaxın sayt və elektron resurslar var. Ona görə də biz istəyirdik ki, bu saytların içində sizə lazım olan və siz gələcəkdə haradasa işləyənlə, haradasa müəllimliyə eləyənlə, haradasa ola bilək ki, çalışanda lazım olan bir saytdır və onun bölümlərini sizə təqdim edək. Layihənin əsas məqsədi nədir? Keçər biz sizdə burada təqdimat edəndə, yadınızda isə elektron elm layihəsini təqdim etmişdik. Və bu ilki layihə də əslində onun davamıdır. Yəni, Azərbaycan internetinin, Azərbaycan saytlarının, Azərbaycan elektron resurslarının intellektual kreativ səviyyəsini qaldırmaq üçün biz elektron təhsilin təbliği ilə bağlı bir layihə həyata keçirməyə başladıq. Və bunun əsas məqsədi, çox vaxt sizin kimi tələbələr, gənclər suallar verirlər ki, bəli, siz, biz cavanlara deyirsiniz ki, kitab oxuyun. Amma bizim istədiyimiz kitablar axı yoxdur internetdə, saytlarda, elektron kitabxanalarda. Və bu bəhanənin qarşısını almaq üçün biz belə bir layihə həyata keçirdirik. Bilirsiniz ki, bir kitabın nəşri çox baha başa gələn bir hadisədir. Tutalım, bu hər hansı bir kitab əgər 300, 400, 500 tirajda çıxırsa, Azərbaycanlıların sayı 55 milyonun. 300 kitab onun hansı faizində çata bilər? Bunun ən asan yolunu yalnız internetləşməklə biz görürük və kitabların elektron variantını hazırlayıb internetdə yerləşdirməklə ani sürətdə istənilən vaxt, istənilən yerdə və istənilən avadanlıqlar, smartfon ola bilər, laptop ola bilər, planşet ola bilər, həmin avadanlıqlarla siz bizim kitabxana və bu tipli kitab resurslarında daxil olub sizə maraqlı gələ bilən, sizə lazım olan kitablar əldə edə bilərsiniz. Və onlardan biri də əlbəttə ki, bizim kitabxanətin elektron kitabla bağlı bölümündə hazırladığımız yeni sahə, elmi və bilgi ilə bağlı dərsliklər, lüğətlərdir. Siz həm kitabxanətin deməli, elektron təhsilin təbliği bölümü, həm də Elmlər Net, Elmlər Net ilə göstərir, zəhmət olsun bizə. Elmlər Net, yəni alternativ həm də resursdur. Buna daxil olmadan çox asadca yuxarı qaldır, zəhmət olmasa. Biraz da kitab verdim. Hər hansı bir kitabı, kitab yükləri sıxma ilə avtomatik planşetinizə, smartfonunuza ya kompüterinizə, notebookunuza yükləyə bilərsiniz və ondan yararlana bilərsiniz, istifadə edə bilərsiniz. Məncə burada PDF var mı? Var, var. Var. İndi praktik olan Mirza bunu nümayiş etdirə bilər bizə. Həmin kitabı necə yükləmək olar? Yəni, əslində, sizdən əvvəl biz Bakı
Peşe Liseyi'nde bir təqdimat etdi. Orada direktor çok maraqlı bir söz dedi. Dedi ki, mən xaricdə oxumuşam və xaricdə hər hansı bir kitabı endirmək üçün filan qədər pul verirdim. Yəni siz də fikir vermişsiniz ki, o burada aktarışa verirsiniz, aslında kitab gələndə ona ya 10 dolar ya 20 dolar verib həmin kitabı endirməlisiniz, istifadə etməlisiniz. Amma bizdə, məsələn, heç bir pul tələb olmadan, hətta qeydiyyat tələb olmadan belə siz daxil ola bilərsiniz və deyək ki, Azərbaycan ədəbiyyatı, dünya ədəbiyyatı, xarici ədəbiyyat, ensiklopediyalar, müvəqqətlər, elmi əsərlər, fizika ilə riyaziyyatla bağlı, ümumiyyətlə, elmi müvəqqətlər sahələrinə aid kitabları endirə bilərsiniz və ondan istifadə edə bilərsiniz. Bu layihənin həm də Facebookda bir neçə qrup və səhifələri var. Biz burada kitabı hazırlaya-hazırlaya yerləşdə-yerləşdə Facebook qruplarımızı, qruplarına anonslar verirsiniz. Yəni, Facebookda bizi öz hansısa profilinizlə bağlamaqla müəyyən kitablar haqqında məlumatlarınızı yeniləyə bilərsiniz, əldə edə bilərsiniz. Bizim ikinci layihəmiz sırf yenə də Prezident yanında qeyri hökumət təşkilatlarına dövlət dəstəyi şurası xətti ilə hazırlanmış bir layihədir. Bu, Azərbaycanın milli multikulturalizmini və tarixatlığının internet vasitəsilə qəbul edib və o sahədə olan kitabların elektron variantlarını hazırlayıb, onu belə multikulturalizmi hazırlayıb, orada yerləşdirməklə sizin kimi internet istifadəçilərinin nəzərinə çatdırmalıdır. Bilirsiniz ki, son vaxtlar Azərbaycanda müxtəlif proseslər gedir və bu proseslər bir daha sübut edir ki, multikulturalizm, mədəniyyətlərin, sivilizasiyaların dialoqu daha önəmli, daha aktual bir məsələdir. Və insanlarımız müxtəlif xalqlara, müxtəlif dini inanclı insanlara xoş münasibət bəsləyirlər. Və bu modeli biz dünyaya yaymaqla Azərbaycan həqiqətlərini, Azərbaycan mədəniyyətli, ədəbiyyatlı, incəsənətli bir növ dünyada tanıdırıq. Və bununla bağlı biz layihə hazırladık və 20 yeni elektron kitab burada kitabına məsələn biraz aşağı zəhmət olmasa versək, bilməyib, siz görə bilirsiniz, arxadayı görə bilirsiniz. Məsələn, burada həm multikulturalizmə bağlı elektron toplodur, orada çox böyük bir 500 səhifəli məqalələrdən ibarətdir. Məsələn, Hindistanın məşhur Mahatma Gandhinin kitabıdır, bütün insanlar qardaşdır. O, BMT tərəfindən tərcümə edilərə bütün dünyaya yayılıb. Bu gün Azərbaycan dilində bizdə yerləşdirmişik. Azərbaycanda yaşayan xalqların öz dillərində və Azərbaycan dilində ədəbiyyat nümunələridir. Mədəniyyət, multikulturalizm, tarixatlıq haqqında digər kitablardır ki, biz burada onları yerləşdirmişik. Hətta biz burada Quran-ı Kərimin Azərbaycan dilində yeni tərcüməsinin elektron variantı, Bibliyanın yeni tərcüməsinin elektron variantlarını da yerləşdirmişik. Bu kitablar, həm elektron kitablar təhsillə bağlı, həm multikulturalizmə bağlı. Yəni, sual qalxa bilər ki, nəyə lazımdır? Nə üçün biz bunları yerləşdiririk? Əsas məqsədimiz sizin kimi gənclər Facebookda, sosial şəbəkələrdə, internetdə digər xalqlar, digər millətlərin nümayəndələri ilə mübahisə edən zaman çox vaxt mən fikir verirəm, Facebookda da mənim dostlarım çoxdur. Arqumentləri gətirə bilmirsiniz, kitablar haqqında məlumatınız yoxdur, ən çox Azərbaycan dilli auditoriyadan gedir. Son variantda, bildiyorsan, ən çox da ermənilərlə bu baş verir. Axırda ancaq keçirsiz söhüşə. Və bu bir abırçılıqdır. Yəni, bu bizim səviyyəmizi artıq göstərir. Erməni sənə kitab gətirir. Yalandır, doğrudur, başqa məsələ. Link verir ki, bax, Vartan belə deyib, nə bilim, filankəs belə deyib, filankəs belə deyib, Arçan belə getdi, Qarabağ belə gəldi, düzdürmü? Sən sübut edə bilmirsən ki, İravan, Dağlı Qarabağ və onun ətrafdakı rayonlar, Xankəndi, Şüşə və digər bizim Xocalı, Soyqon və s. Bunlarla bağlı mədəni sürətdə, intellektual sürətdə bir kitabın linkini verə bilmirsən. Düzdürmü? Çünki mən, bu çox böyük problemdir. Ha, ona görə də mən heç vaxt ingilisi başa sala bilmirəm ya Rusu başa sala bilmirəm ki, ki bu yalan deyir. Deyir, necə yalan deyir? Sənki ancaq söhür söhürməklə məşğuldur. Bu adam isə saytda məqalənin linkini qoyur, kitabın elektron variantının linkini qoyur və özü də argumentlər gətirir ki, bu belədir, bu belədir, bu belədir. Bu, mənim öz başıma da gəlir. Bir dəfə mən ermənilərlə bir mübahisə edirdim. Deməli, Rusiyada Şərq Ədəbiyyatı, Vostlib deyilən bir sayt var. Deməli, Şərqlə bağlı tarixi əsərlərin mətnləri Rusiya tərcümə edib yerləşdirib orada. Mən orada bir kitabı, qızlar, bir kitabı haqqında oxuyurdum. Nə yazılsa yaxşıdır. Deməli, əsrin əvvəllərində, sonra 20-ci əsrin əvvəllərində gedir. Əsrin əvvəllərində İravanda olan vergi verən insanların art familiyaları və milli mənsubiyyəti. Və orada nə görsəm yaxşıdır? Qarapapağlılar, Tərəkəmələr, Tatarlar, İravanda erməni familiyasında demək ola ki, nəsil yox olur. Ancaq Azərbaycanlılar, bizə verir üçün,
Ben bunu götürdüm, attım Ermeni sahiplerinin birinin forumundaki. Kardeş bunu biz de biliyor ya, bunu Ruslar yazdı Rusça. Ve İravan'da Töycü götürdü, Beyci götürdü ve o nesillerin de familyalarını verdi. Bakın görün bunların içinde bir Ermeni var mı? Hamısı Azerbaycanlılar. Ve sonra şey, əsrin əvvəlində, 53-cü ildə, 88-ci ildə bizimkiləri orada qovduğunuza görə indi orada heç bir yox. Yəni, bu qərarla bağlı layihənin əsr məqsədi olur ki, siz indiyə qədər bizim xalqın, millətin yaratmış olduğu bu dəyərlər haqqında məlumatınız olsa, lazım gələndə bunlardan istifadə edə bilərsiniz. Əziz dostlar, istər Azərbaycan dövləti, istər Cənab Prezident, istər Heydər Əliyev Fondu Qanun rəhbəri Mehriban xanım Əliyevə, mədəniyyətimizlə bağlı, ədəbiyyatımızla bağlı, idmanla bağlı həm dünyada, həm Azərbaycan özündə sərgilər, müxtəlif idman yarışları, tədbirlər keçirirlər. UNESCO-nun qeyri maddi mədəniyyət siyasına Azərbaycanın muğamı daxil edilir. Parı, saz sənəti, Novruz bayramı, mətbəxi, Qobustanı və içəri şəhərdə digər. Hətta indi bu yaxınlarda Kəlavaya bir də Lahıcla bağlı o siyahiyyə də abidələr daxil edildi ki, qorunsun. Bu işlər elə belə aparılmır. Azərbaycanda keçirilən Eurovision yarışması və yaxud birinci Avropa oyunları yarışması. Bunlar bütövlükdə Azərbaycan millətini, Azərbaycan insanını dünyada tanıtmaq üçün. Çünki ne qədər doğrudan da xaricdə olanlar olsun görəcəksiniz, bizi yalnız nəyə tanıyırlar? Neftimizlə, qazımızlə, Qarabağ problemimizlə, düzdür mü? Ama bizim çox dəyərli mədəniyyət, sivilizasiya hadisələrimiz var. Bizim Nizamidən bu yana, Fərdiş Peyğəmbərdən bu yana, elə indinin özündə də dəyərli kitablarımız var. Və bunları dünyaya çıxartmaq lazımdır. Yəni siz heç kimi öz pulunuzla maraqlandıra bilməzsiniz. İndi pulumuz nə qədər çox olsa, Mark nə etdi Facebook-un oradan? Ata olan kimi dedi ki, 45 milyardlı pulumun 99%-ni xeyriyyəyə xərcləyirəm. Yəni mənə o qədər pul lazım deyilə, mən nə eləyəcəm? Doğuda həqiqətən burada belə bir şey var. Bizimkilər birinci növbədə nə edirlər? Oğlanlar xüsusən də sizə aiddir. Cip alırlar. Düzdür.